eşidibsiz Rəsulü Türkün cərəyanın, Rəsulü Türk Təbrizliymiş, Təbrizin laflarından, məşhur laflarından, məşhur şərurlarından və bir müddətdən sonra köçürük Təbrizdən gedik Tehrana, Tehranda o məşhur şərurlardan imiş ki, hökumət ondan hesab aparıymış, niruhay intizamı Tehranda ondan hesab aparıymış, heykəlli bir adammış, qəvi və şərur. Amma İmam Hüseynin məclisindən əl götürməymiş. Heç vaxt. Əvvəl Məhərrəm vardı olanda deymiş, Rəsulday bəhsdir belə məhsiyyət edin, şərab içmə ha. Ədəbli ol cinən İmam Hüseynin əzasında. Qay insandan bir balaca xeyr əməlli, uzqoruni əzqorqum. Bir yad eləysən nur gəlik. He gedərmiş, tərk elərmiş şərabı gedərmiş mədrisə. Bir heyət varmış, sahibi heyət birisi narahat olur, deyə bu, hər oyundan çıxıq 10 gün məhərrəmdə gələcəyik bizim cələsəmizə. Ha, əlləşəyəm bunu cələsədən çıxardam, cürət eləyə bilməyəm, bir cavan duruyor ayağa deyib, mən deyərəm, çıxardaram da cələsədən. O cavan gəlir, Rəsul, çıx bu cələsədən, hər oyundan çıxırsan, indi gələcəm bu cələsəyə. Rəsul da çox əziz, şücaətli adammış ha, amma elə xəşmiyyə bir xatırı İmam Hüseyn. Deyib, bura əzamətdir, burada gələk ədəbli olasan, Rəsul, belə günah eləyirsən, bəsdir. Ondan çıxıq, ondan deyib, çıxıq, çıxıq məclisdən, gedik evinə, gecənin sübhəcən yata bilməyib, hansı cələsiyə gedəcəyəm, məni qovdular ha. Day, harada ağlayacaq İmam Hüseynə? Sübh vəxtində görək qapı döyülür, çıxıq görək rəisi heyət gəlib qapısına. Rəsul iştibah eləmiş, yə gələrsən cələsiyə. Rəsul deyir, yox, bu sadəlik olmaz, gecə məni qoğuladınız. Deyir, görürüm, nə olub, çox ısrar eləyəndən sonra, deyir, Rəsul yuxu görmüşəm, ona xadir gəlmişəm. Nə yuxusu görürsən? Rəsul, gecə gördüm, Kərbəlaya getmişəm. Gördüm, İmam Hüseynin xeymələri qurulubdur. Ondan hərəkət elədim İmam Hüseynin xeyməsinə getməyə, gördüm, 5-6 nəfər də məndən suvay var ətrafda gələylər, istəyirlər xeymə var. O xeymənin qapısında bir qəvi heykəl iddayənmişdi. Hər kəs gələydi, difa eləyirdi, qoymaram ağamı xeyməsinə varid olasan. O iddayənmişdi ya. Heç kəs qoymaydı, axır mən o itlə dərgir oldum, heyni dərgirdə Rəsul, gördüm, o it sənsən, İmam Hüseynin qapısında hürəksən. Əcib bir səhnə ha. Rəsul səni İmam Hüseyn qəbul eləyibdir ha. Həmin qəd dayanırsan, günah deyiləsin. Qabaz bir əndazı, biz həç qəbul eləyilər ərbəyidim Ondan deyil, bu sözü deyəm, Rəsul zob ol gözümdə. Bir neçə dəfə hürdi, öz-özünə hürdi. Dedi, pəs İmam Hüseynin qapısını nitiyəm, bundan sonra görməzsən Rəsul günah eləyə. Görməzsən bundan sonra Rəsul günah eləyə. Ondan deyil, Rəsul əvəz oldu. Hər məclisə barıd olanda qotlardı məclisi. Qahi 3 saat, 4 saat fəqət ağlardı. Hay hay ilə ağlardı. Bu cür bir şəxsiyyət ha, sahibi kəramat olurdu. Kəramətdən nəqlilikdən bir şəxs nəqlilik deyil. Aləmi rüyada gördüm, Rəsul dünyadan gedibdi. Rəsul dünyadan gedibdi, o cəmiyə töküb Rəsulü təşkil cənazə eləyib, bir ücəboy xanımda cəmaətin içində hərəkət eləyib. Deyib, dedim ki, bu xanım niyə naməhrəmlərdən özün murad eləmi, özün salıb cəmaətin içində. Çatdım xanıma, dedim, xanım bu naməhrəmlərdən özü saxla, sən özü niyə salıbsan? Dedi, axır Rəsul dünyadan gedibdi, Rəsulün təşkil cənazəsinə gəlmişəm. Tamam, əhl-i beyt buradadır, mən də Zeynəbəm. Rəsul çox ziyarətimə gəlib, ha. Mən nə bir dəfə gəlmişəm Rəsulun təşkil cənazəsinə. O tərəf nəql edək, yuxudan oyandım, durdum, gecə ilə qaçdım Rəsulun qapısına. Ki bir Rəsulu görəm qapısına çatanda gördüm, matəm başlanıdı Rəsulun qapısında. Hamni ağlı, nalə vuruyla bildim, Rəsul ölübdür. Ha, sabah həmin səhnəni deyim, mən gördüm. Tamam vardı, amma fəqət gözüm açılmadı görəm. Bəli, cəmaətin nəşriklidə görmüşdüm, hamısını gördüm. Amma səhnə açılmadı, gözüm açılmadı, çağırdı məsumu görəm. Həzrəti Zeynəbi görəm, əcilli qayət dua.